Dostlar, salam. Stalker 2 oyununda möhtəşəm bir tapıntı olub. Deməli, Sayqanın baraban darağı tapıldı. Yadınızdadırsa, burada keçən videoda göstərmişdim. Biz Gauss silahını tapdıq. Gauss silahının götürəndən sonra çönürük bu tərəfə. Düzünə gəldik gölün qırağına. Burada Sayqanın baraban darağı var. Mən bunu bilmirdim burada varsa. Üstündən çox keçmişəm. Bunu görməmişdim. Bu günləri tapıldı. Deməli, Sayqanın baraban darağı. Meydin düz qabağında. Gördüyünüz kimi. Meydin düz qabağında Sayqanın baraban darağı. 13 dənə güllə idi. Oldu 21 dənə. Möhtəşəm. Artıq bizim qabağımıza heç kim çıxa bilməz. Bütün zombiləri, qan içənləri, kabanları, hamısını öldürəcəyik. Xəritədə göstərdim nətər olur. Deməli, gördüyünüz kimi dostlar, Gauss silahını burada götürmüşük. Oradan biraz düz gəldik. Pripyat'də gölün qırağındadır. İstifadə edin. Sağ olun.